Əmlakçı sizi qaxdan salamlayır. Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Sizləri Qax şəhərindən salamlayırıq. Qaxda İlusu istirahət mərkəzinin yaxınlığında cəmi 3-5 dəqiqəlik məsafəsində gözəl bir villalar kompleksi sizə təqdim etmək istəyirəm. Ümumilikdə gördüyünüz 10 ədəd tikili villadır. Bu villalar deməli həm ayrı-ayrılıqda mənzil kimi, eyni zamanda tam olaraq satıla bilər. Tezliklə bu həyətlərin sayı hamısı hazır olacaq. Nəzərdə tutulub bu geniş həyətdə ümumi uşaqlar üçün böyük bir hovuz, uşaqlar üçün əyləncə məkanı. Və daha ətraflı məlumat üçün göstərdiyimiz adresə zəng vurun. Əmlakçı Instagram və YouTube kanalını izləməyi davam edin.